Respublika əhalisinin gündəlik şəkər istifadə etmə xüsusiyyəti çox artıqdır. Müəyyən olunub ki, təcrübələrdən müəyyən olunub ki, Azərbaycan əhalisinin orta hesabla adam başına düşən şəkərin miqdarı gündə 100 qramdır. Baxın, gündə 100 qram bizim respublikamızda əhali hər gün bir adam günə 100 qram şəkər istifadə edir. Amma müqayisə üçün mən sizə bir şey qeyd edeyim. 19-cu əsrdə, yəni o zamanlar Sovetlər dövründə bu yazılı şəkildə də sübut olunmuş bir faktdır. O vaxtlar adam başına, bizim respublikada adam başına düşən şəkərin miqdarı nə qədər idi? Hörmətli xanımlar və cənablar, 10-15 qram. Amma indi baxın, 100 qram. Dəhşətli sürətdə bunun miqdarı çoxalıb. Və ona görə hal-hazırda diabet xəstəliyi böyük sürətlə yayılır. 1. Diabet xəstəliyi böyük sürətlə cavanlaşır. Diabet xəstəliyindən əmələ gələn metabolik sindrom simptomları yaranır. İnsulin rezistentliyi, insulin dirənci, şəkərin qanda yüksəlməsi prosesi baş verir və bununla əlaqədar həkimlərin işi də artır, eyni zamanda əhalinin, Azərbaycan xalqının belə deyək də sağlamlığında da böyük problemlər yaranmış olur. Baxın, mən burdan sizlərə, həmvətənlərimə səslənmək istəyirəm ki, şəkərli diabetdən əziyyət çəkirsinizsə, eyni zamanda şəkərli diabetin bir növləri səbəblərindən biri, bilirsiniz də, indi bir az da mən onları da, o addımları da sayacağım sizə. Birinci növbədə qeyri-düzgün qidalanmaqdır. Qeyri-düzgün qidalanaraq artıq çəkir. Daha sonra qanda şəkərin yüksəlməsi, daha sonra metabolik sindrom, daha sonra insulin hormonun sintezi, daha sonra insulin rezistentliyi, insulin dirənci, bax, bütün bunların əmələ gəlməsi prosesi baş verir. Ona görə də məndən sizə çox böyük bir məsləhət. Diqqətli olun, hormonal fonunuza, şəkər xəstəliyindən uzaq qalmanıza və qidalanmanıza diqqət edin. Ümumiyyətlə, müəyyən olunub ki, şəkərli diabet xəstəliyinin yaranmasında əsas addımlar hansılardır? Birinci addım, baxın, hörmətli həmvətənlərim, zəif fiziki aktivlik. Fiziki aktivliyin az olması. Bir. İkinci, qeyri-düzgün qidalanma. Yəni, bax, sözümün birinci əvvəldə dediyim kimi, çoxlu miqdarda şəkər məhsullarından, tək şəkər deyil, çoxlu miqdarda karbohidratlı məhsullardan. Karbohidrat nədir? Karbohidrat, belə deyək də, glukozadır, fruktozadır, laktozadır. Və bunlar nədir? Bunlar da şəkərdir. Baxın, mən sizə bir şey deyim. Hər bir sən bir dərə alma yemişsin və ya bir dilim çörək yemişsin. Onlar bir-birinə bərabərdir. Şəkər baxımından bir-birinə bərabərdir. Zəif həyat tərzi, ikincisi qeyri-düzgün qidalanma tərzi, üçüncüsü yuxunun belə deyək də pozulması, dördüncüsü stres, aqressiya, depressiv vəziyyətlər, bunların əmələ gəlməsi, beşincisi aqressiya. Bax, bütün bunlar hamısı şəkərli diabet xəstəlinin əmələ gəlməsinə, eyni zamanda artıq çəkinin əmələ gəlməsinə gətirib çıxarır. Və buradan bugün mən terapevt diyetoloq kimi məsləhət görərdim ki, mənim diabetli xəstələrim çoxdur. Gəlirlər, gözəlcə onlarla işləyirik, onlara xüsusi qidalanma rejimi tətbiq olunmalıdır, bir. Və onların əksəriyyəti, inandırım sizi ki, insulin belə deyək, iynəsindədirlər. İnandırım sizi ki, onların əksəriyyəti gündə 2-3 dəfə insulin iynəsi vurulur. Bu bilirsiniz, təsəvvür edə bilirsiniz, yəni gündə 2-3 dəfə insulin iynəsini vurmaq özünə nə deməkdir? Psixoloji, həm də ki, fiziki olaraq çox ağır bir prosedurdur. Ona görə, elə edin ki, mənim həmvətənlərim, insulinə oturmayın. Nə qədər ki, bax, birdən-birə sizə ilkin diagnoz qoyuldu, diabet diagnozu qoyuldu, qlikohemoqlobin analizi olundu, ondan sonra başlayın onun üstünə düşməyə. Bax, mən buradan mən sizə bir şey səsləmək istəyirəm. Şəkərli diabet bu xəstəlik deyil. Dünya Səhiyyə Təşkilatının məlumatına görə şəkərli diabet xəstəlik deyil. Bunu xəstəlik sayılır. Bu bir həyat tərzidir. Yəni, midyunuzdan şəkər çıxacaq. Çünki bədəniniz şəkərin içindədir. Midyunuzdan karbohidrat çıxacaq. Çünki niyə? Karbohidrat glukozadır, fruktozadır, laktozadır. Nişasta çıxacaq. Çörəyi azaldacaqsınız. Menyunuzdan sonra meyvələr çıxacaq və ya meyvəni tam yox, yəni çox az miqdarda meyvə istifadə edəcəksiniz. Sonra aktiv həyat tərzinə keçəcəksiniz. Çalışın səhərlər və ya axşamlar, yeməyinizi yediniz, dərhal deyil, bir yarım saat 40 dəqiqə sonra geyinin, gözəlcə çıxın, bir yarım saat 40 dəqiqə yeriyin. Çünki fiziki aktivlik zamanı, çünki yerimək zamanı
Subut olunur ki kanda olan şekerin miqdarı azalır. Necə azalır? Bu da hüceyrə membranlarından keçərək əzələ toxumasına daxil olur və şəkərin parçalanması prosesi baş verir. Ona görə şəkərli diabet xəstəliyində dərmanları içməklə bərabər birinci növbədə mən deyərdim ki, qidalanma rejiminizə diqqət etməniz vacib şərtdir. Yəni, inandırım siz ki, mənim həkim kimi praktikamda elə insanlar olub ki, diabetli xəstələr, bu diabetli xəstələr gündə 2 dəfə, 3 dəfə insulin iğnəsinə oturan xəstələr idi. Və mənim yanımda düzdür, qısa sürədə bu olmur, 4 ay, 5 ay gəlib mənlə işləyib, mən onlara düzgün qidalanma, belə deyək, mən onlara xüsusi proqram tərtib edərək, inandırım sizi 4 aydan sonra insulin iğnələri qoyuldu kənara, düzgün qidalanmaqla həm şəkər düşdü, həm rəngi dəri gözəlləşdi, gözün parlaqlığı normallaşdı, dərinin qurulması pozuldu, ağızda quruluq getdi. Gözəl ki, bax, bunları həyata keçirmiş olduq. Yəni, bir sözlə, mən sizə bir şey söyleyeyim. Mütləq və mütləq qidalanma rejiminə diqqət edin, doktorların kontrolü altında olun və siz olun, çalışın, insulin iğnəsinə oturmayasınız. Şəkərli diabet xəstələrində mən dediyim kimi, qidalanma öz növbəsində, həyat tərzi, sağlam həyat tərzi, öz növbəsində aktiv həyat tərzi, yuxu rejiminin normallaşması, stresdən, depressiyadan, aqressiyadan uzaq qalmaq, çünki stres, depressiya özü də şəkərin yüksəlməsinə gətirib çıxarır. Bunlar öz növbəsində. Amma mən sizə buradan bonus kimi yeni bir şey demək istəyirəm. Yeni bir belə deyək də preparat, düzdür, ola bilər ki, bəzi həkimlər bunu heç bilməyə bilir. Amma mən buradan bunu araşdırıb sizlərə söyləyirəm. Bunu amma öz başına eləmirsiniz. Yəni kontrolsuz ya doktorlarınıza danışırsınız, hansı ki siz ki diabetoloqların kontrolü altındasınız. Bax, sizlərə səslənirəm, diabetli xəstələr. Onlara danışın, ondan sonra onların razılığını aldıqdan sonra bu preparatlarda istifadə edə bilərsiniz. Bunlar nədir? Tərkibi krom, sink, selen. Bu preparatlar, bax, xromdur, seləndir, sinkdir. Müəyyən olunub ki, bax, bu preparatlar şəkərli diabet xəstəliyinin müalicəsində çox gözəl, müsbət, effekt verən preparatlardır. Nəyə görə? Birinci növbədə bu preparatlar bilirsiniz nəyini? İmmun sistemi gücləndirir. Diabet nə üçün baş verir? Diabet immunitetin aşağı düşməsi. Hüceylər, komplementar və immunoloji, hormonal immunitetin aşağı düşməsi ilə əlaqədar olaraq yaranan bir prosesdir. Və həmin o dediyim kromdur, zinkdir, selen kimi bu preparatlar, güzəlcə bunlar satılan preparatlardır, həmin onu alanda, baxın, üstündə həmin o preparatlar olanda o preparatı alın və onlardan içirsiniz. Yəni, bax, bu preparatlar sizin immun sisteminizi gücləndirir, iştahınıza müsbət təsir göstərir, maddələr maddəsi, metabolik sindromun aradan götürülməsinə gətirib çıxaran preparatlar olur. Bax, bunlardan da istifadə edə bilərsiniz. Amma bir daha da söyləyirəm, dönə-dönə söyləyirəm, öz başına, tək başına bunu etməyəcəksiniz. Doktorlara danışın, ondan sonra onların razılığını alın, ondan sonra istifadə edin.